Əziz kanal izləyicilərimiz, bu gün biz sizə satışa çıxmış yeni bir mənzil təqdim edirik. Xırdavan şəhəri Heydər Əliyev prospekti yol kənarında yerləşir. Yeni tikili 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Ev təmirdən yeni çıxıb, giriş qapısı, dəhlizi, isti döşəmədir. Çox gözəl təmir olunub. Sanitar qovşağımızı görürsünüz, aksesuarlar hamısı öz yerində. Suyu, qazı, işığı daimidir. İki işlək lifti var, yeraltı dayanacağı, geniş həyəti var. Dizaynla qəşəng təmir olunub. Təmirdən sonra mənzilimizdə yaşayış olmayıb. Gördüyünüz yataq otağımızdır. Evin sahəsi. Çöl sahəsi, çöldən çölə 62 kvadrat, təmiz iç sahəsi 52 kvadratdır. Bir otaqdan iki otağa düzəlib. Burada bizim qonaq otağımız yerləşir. İşıqlı mənzildir. Mətbəxini görürsünüz, mətbəx burada yığılıb. Bir otaqdan iki otağa düzəlib, burada isə bizim balkonumuzdur. Kombi xətti çəkilib. Qiymət ilkin olaraq 80.000 manat təyin olunub. Real alıcıya danışıq yeri olacaq. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər. Sağ olun.